ki, birgə girişimi gəlsin hərbi təlimləri, Ermənistan ordusunun bölmələri, rüçaklı bölmələri. Azərbaycan Respublikası ərazilərinin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını və xidməti vəzifələrini yerinə yetirərkən fərqlənmiş silahlı qüvvələrin 1743 hərbi qulluqçusu hərbi xidmətlərə görə medalı ilə təltif olunub. Təltif olunanların 34-ü polkovnik, 2 nəfəri 1-ci dərəcəli kapitan, 169-u polkovnik leytinant, 3 nəfəri isə 2-ci dərəcəli kapitandır. Həmçinin 2893 hərbi qulluqçu cəsur döyüşçü medalı ilə təltif olunub. Təltif olunanların 7-si polkovnik leytinant, 41-i mayordur. Azad edilmiş ərazilərdə dislokasiya olunan Azərbaycan ordusu bölmələrinin hərtərəfli təminatı və qoşun xidmətinin təşkili, eləcə də şəxsi heyətin sosial məişət şəraitinin daha da yaxşılaşdırılması məqsədi ilə müasir avadanlıqlarla təchiz olunmuş növbəti modul tipli yerləşmə məntəqəsi istifadəyə verilib. Hərbi qulluqçuların zəruri ehtiyaclarını təmin edəcək bu moda tipli qurğularda silah otağı, yataqxana, yeməkxana, mətbəx, eləcə də sanitar qovşağı mövcuddur. Eyni zamanda kompleksdə zabit və gizirlər üçün xidmət otaqları, tibb məntəqəsi, döyüş növbətçiliyinin və qoşun xidmətinin yüksək səviyyədə təşkili və aparılması üçün bütün imkanlar yaradılıb. Qeyd edək ki, azad edilmiş ərazilərimizdə yerləşən hərbi hissələrə yeni yolların çəkilməsi, elektrik, su və qaz xətlərinin quraşdırılması, eləcə də döyüş növbətçiliyinin qoşun xidmətinin təşkili ilə bağlı görülən işlər planlı şəkildə davam etdirilir. Xocavənd rayon ərazisində kəndlər arası yollarda quraşdırılmış Ermənistan istehsalı olan tank əleyhinə minalar aşkar edilib. Ağca kəndə gedən yolda bastırılmış 2 ədəd tank əleyhinə mina təmizləmə agentliyinin əməkdaşları tərəfindən zərərsizləşdirilib. Qeyd edək ki, daha öncə də rayonun Düdükçü Edilli kənd yolunda 2 ədəd tank əleyhinə mina aşkar edilərək zərərsizləşdirilib. Türkiyənin Konya şəhərində keçirilən Anadolu Qartalı 2021 beynəlxalq taktiki uçuş təlimi davam edir. Azərbaycanlı hərbçilərin də iştirak etdiyi beynəlxalq təlimdə Azərbaycan Hərbi Hava Qüvvələrinin uçuş heyəti şərti düşmənin hava məkanına daxil olaraq qarşıya qoyulan tapşırıqları uğurla icra edib. Tapşırıqların icrası zamanı hərbi pilotlarımızın peşəkarlığı sayəsində şərti düşmənin yerüstü hədəfləri məhv edilib. Təlim iyulun 3-ünədək davam edəcək. COVID-19-a qarşı peyvəndlərin nisbətən qısa müddətdə hazırlanmasına baxmayaraq, onların istehsalı beynəlxalq elmi əməkdaşlıq nəhəng maliyyə və insan resurslarının nəticəsidir. Bunu Milli Ümumlaşdırma Ekspert Məsləhət Komissiyasının sədri Hüseyn Qabulov deyib. O bildirib ki, 100% təsirli bir peyvənd yaratmaq demək olar ki, mümkün deyil. Bunun səbəbi virusların yeni mutasiyalarının üzə çıxmasıdır. Stat: peyvəndlənmiş şəxsdə xəstəliyə yoluxa bilər, lakin xəstəliyi çox yüngül keçirəcək. Bəzən COVID-19-a qarşı vaksinin insanın DNT-sinin dəyişməsinə səbəb olacağı ilə bağlı ehtimallar irəli sürülür. Elm sahəsində çalışan mütəxəssislərin fikrincə, bu cür məlumatlar yanlışdır. Həmçinin peyvəndlərin sonsuzluğa səbəb olmasına dair iddialar da əsassızdır. İyunun 26-sında hava 43 dərəcəyə dək yüksələcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin günəşli keçəcəyi gözlənilir. Gün vurmasından qorunmaq üçün vətəndaşların gündüz saatlarında açıq havaya çıxmaması tövsiyə olunur. Türkiyədə yeni növ koronavirus infeksiyası əleyhinə yeni peyvənd istehsal edilib. Yeni vaksin könüllülər üzərində tətbiq edilir. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan məlumat verib. O bildirib ki, yeni peyvəndin adı Turkovak'dır. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Rusiyalı həmkarı Vladimir Putinlə Qarabağı müzakirə edib. Telefon söhbəti əsnasında xüsusən Şuşa, ermənilərin orada törətdikləri dağıntılar və şəhərin yenidən qurulması barədə danışılıb. Şuşaya səfəri zamanı ermənilərin regionda yaratdığı dağıntılara şəxsən şahid olduğunu bildirən Türkiyə Prezidenti Ermənistanın hazırda sülh və əməkdaşlığa diqqət yetirməli olduğunu bildirib. Həmçinin iki lider Türkiyə-Rusiya münasibətləri və regional inkişaf barədə də müzakirələr aparıb. Ötən ilin sonunda Rusiya Dağlıq Qarabağda qan tökülməsinin qarşısının alınmasında həlledici rol oynayıb. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deyib. O, ölkəsinin Cənubi Qafqazda dinç həyatın bərpa olunması üçün vacib rol oynadığını vurgulayıb. Stat: ATƏT-in Minsk qrupunun digər həmsədr ölkələri ilə birlikdə tərəflər arasında inamın möhkəmləndirilməsinə və humanitar layihələrin həyata keçirilməsinə kömək edirik.